Uşaqlıqdan həmişə istəyirdim ki, mən də atam kimi dəmir yollarında çalışım. Mənim atam və babam dəmir yollarında çalışıb, dəmir yolunda teplovoz maşinist vəzifəsində çalışıblar. Və atamın da çalışdığını görüb, bəzən yanına gəlib baxmışdım, çox həvəsli idim. Bu yaxınlarda mənim atamın fəxri dəmir yolçu adına layiq görülməsi də mənim üçün daha bir qürur verici bir hiss oldu və daha da motivasiya etdi ki, mən bu dəmir yollarına işə düzəlməyə. Qismət 2021-ci ilə imiş və mən atamdan nə cür mən müraciət edəcəyimi soruşdum və bildirdi ki, peşə təhsil mərkəzinə müraciət etməliyəm. Ondan sonra diplom aldıqdan sonra mən fəaliyyət göstərə bilərəm. 2021-ci ildə Dövlət Peşə Mərkəzinə müraciət edib, bir il ərzində öz təhsilimi orada davam elətdirdim və mən təhsilimi bitirdikdən sonra 3 ay məni sınaq müddətinə göndərdilər və mən burada sınaq müddətində peşənin xırda detalları ki var, onları öyrənmək lazım idi. Nümunəvi məzun olduğum üçün məktəb də tövsiyə etmişdi. Özüm də müraciət etmişdim. İmtahana dəvət olundum, imtahanı uğurla verdim, bütün sualları cavablandırdım. Düzgün peşəyə yiyələndiyimə görə mənə birbaşa maşinist köməkçisi təyin etdilər. Bir maşinist köməkçisinin iş günü bu cür başlayır. İşə gəldikdə birinci qaydada həkimdən keçilir. Sonra biz teplovozu, yəni bu texnikanı qəbul etməliyik. Onun sazlığına əmin olduqdan sonra biz texnikanı qəbul edirik, sonra iş prosesinə başlayırıq. Teplovoz maşinist köməkçisi və maşinisti qatarların manevrasına baxır. Yəni, bunların vəzifəsi nədən ibarətdir? Hansısa bir digər ölkələrdən və ya Azərbaycan daxili neft, taxta, qum, şeben, digər ümumi daşınan vasitələrinin çeşidləməsinə baxırlar. Peşə təhsil mərkəzində aldığım təhsil mənə çox kömək edir. Çünki orada mütəxəssislər dərsləyir, yəni Azərbaycan dəmir yollarında vaxtı ikən işləmiş, orada verilən bizə məlumatlar, dəmir yolunda hal-hazırda biz, yəni şifahi eşitdiklərimizi bugünkü gündə praktiki olaraq nəzəriyyədən keçirdik. Və orada verilən təhsilə əsasən biz bilirik ki, artıq yəni teplovozda və yaxud da dəmir yollarında olan sazlıqlar, nasazlıqlar və yaxud da hansı texnika, hansı fəaliyyəti göstərir, onlardan artıq məlumatımız var və praktiki olaraq o işi görəndə çox rahat gəlir bizə. Elə düşünürdüm ki, yəni gördüyümə görə və eşitdiklərimə görə teplovoz dala qabağa hərəkət edərək və ya vaqonları dartaraq iş prosesi bundan ibarətdir. Lakin mən bu peşəyə yiyələndikdən sonra gördüm ki, xeyr, o cür deyil. Çünki bu prosesdə çox incəliklər və çox xırdalıqlar var. Çünki daim yağın təzyiqidir, suyun təzyiqidir, reyslərin sazlığıdır, teplovozun sazlığıdır. Yəni çox incə proseslər var ki, onlara diqqət yetirilməlidir. Biz bir gün gündüz işləyirik, bir gün gecə, 3 gün evdə oluruq. O 3 gün evdə olduğumuz təqdirdə biz rahatlıqla istirahət edə bilirik. Çətin peşədir, amma hər kəsən öz sevdiyi peşəsi ilə məşğul olanda və yaxud məşğul olduğu peşəsini sevsə, çox gözəl, çox rahat gəlir həmən peşə insana və həmən işdə mütəxəssis olur insan.